to hold on to something greater. I feel the waves come crashing in. I'm drowning, drowning, drowning. Rovlan Muradov var burada. Rovlan. Rovlan Muradov. Rövlan istiqamət ötürmə. Rövlan topu qəbul etdi önünə atdı. Rövlan keçdi bir rəqibdə. Zubir topladı. Təhlükə var qəbələnin qapısı qarşısında. Burada Zubir qaydanı pozdu. Rövlan Muradov topu Zubirdən alır və ardınca Zubir qaydanı pozar. Rovlan Muradov. Rovlan Muradov. Rovlan. Rovlan, yenə vokal. Rovlan, istiqalimi. Rovlan. Top oynamışdır Rövlan. Rövlan Muradov.